Şuşa İqtisadi Əməkdaşlıq Təşkilatının Turizm Paytaxtı 2026 tədbiri çərçivəsində Gastronomiya günü təşkil olunub. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxışında qeyd edib ki, Şuşada gastronomiya tədbirlərinin təşkili artıq ənənəvi xarakter alıb və bu cür təşəbbüslər həm milli mətbəxin təbliğinə, həm də ölkənin zəngin mədəni irsinin beynəlxalq səviyyədə tanıdılmasına xidmət edir. Tədbir çərçivəsində Azərbaycanla yanaşı müxtəlif ölkələrin stendlərində həmin ölkələrə məxsus kulinariya nümunələri nümayiş etdirilib, ziyarətçilərə müxtəlif milli təamlar təqdim olunub, degustasiya təşkil edilib. Tədbir bədii hissə ilə davam edib. Bizim məqsədimiz bu cür tədbirlərdə həmin irsimizin nümunələrini turistik məhsula çevirib təbliğ etmək və Azərbaycana olan turistik, gastronomiya destinasiya, turistik marağın artmasına nail olmaqdır. Və düşünürəm ki, belə tədbirlərin sayı çox olduqca bizim aşpazların beynəlxalq arenada, digər aşpazlarla platformalarda şəbəkələşməsi daha da yaxşı olacaq. Onların peşəkar, belə deyək, bacarıqlarına xüsusi təsir göstərəcək.